Mayın 7-sində Rusiyanın Ivanovo vilayətinin Kneme şəhərində sənaye zonasında yanğın baş verib. Bu barədə Fövqəladə Hallar Nazirliyinə istinadən Rusiya mətbuatı məlumat verib. Məlumata görə yanğın Kintex müəssisəsində başlayıb və 6000 kvadrat metr sahəni əhatə edib. Yanğın nəticəsində 2 anbar anqarı və 3 qazel markalı maşın yanıb. Yanğın söndürülüb, zərər çəkənlər yoxdur. Qeyd edək ki, son günlər Rusiya ərazisində yanğın halları kəskin şəkildə artıb. На общей площади 6000 метров квадратных. В данный момент пожар локализован, погибших и пострадавших нет. Принимаются меры по вскрытию и проливке строительных конструкций.